Hörmətli mücəzlər, hamıya salam aleyküm. Bizə özümüzü, işimizi yenə də rəvajlandırış üçün, xudahalza, siz əziz bizənin patbisçiyəmiz üçün yenən bir təzə özümüz üçün səxifə açıqamız. Bu səxifəmiz nağa başlanadı. Əsasən, tənirovkiyə başlanadı. İ, şu bizəni brend Avtomir 111-də işləb durğan işlə, əsasən şu işlə qoyladı. Bizə yenə təzə yenə iPhone 14 Pro Max aldıq yenə, xudahalza. İş bağ yerde rasotan bulduruşu gerek. Zaten şu rasotların ayamazsan sərflət durmuş səbəbi siz aziz abunatçılarımız üçün yaxşı video kontent alışı üçün özümün şagirdimə buyurdum. Şu iPhone 14 alasan dedim. Xuda xalasa yine taza profil açdıq. Taza profilimizini komentariyada atmetket koyamam. Şuna həmmə abuna basın. Mabada şu bize deyi videolar yok videolar bakarsa şu taza profilimizde buladı. Videonun yine de kaç sinyat balışı şu yine en ahırı modeldeki iPhone 14 Pro Max en yakışı telefonunu aldık. Bu maktanış emez bu. Bu bize yani şu işimizini sıfatını göstetiş sizlere. Bu telefon hem de var. Prosu ben atacakim taza video kontentlerini yakışı sizlere sifətli çıxarış üçün yenə şunlu rasot açıya bizə qərar etdik. Xuda qalsa 4 gül Avtomir 111 tənirovki deyən taza səxifəmi açqanımız şu səxifəyə abunə olub qoyasılar.